İzləyicilər, bugün 7 iyul 2022-ci il Almanya sizinle mən Cavid Cabbarlı. Dünən Almanya Nazirlər Kabineti miqrantlarla bağlı yeni qanun qəbul edib. Qanun parlamentdə təsdiq olunandan sonra icraya yöneləcək. Yeni qanuna görə 5 il Almanya'da yaşayan şəxslər oturum ala biləcəklər. Bir şərtlə ki, onlar Alman dilini bilməli və öz yaşayış xərclərini özləri qarşılamalıdırlar. Digər qanun digər bəndində isə Almaniyaya ixtisaslı işçilərin gətirilməsi, Alman vətəndaşlığının vətəndaşlığa qəbulunun asanlaşdırılması yer alır. Almaniyada vətəndaşlığın qəbulunun asanlaşdırılması ilə bağlı hələ heç bir detal açıqlanmır. Amma ixtisaslı işçilərin Almaniyaya gətirilməsi ilə bağlı artıq işlər başlanıb, bu Türkiyə ilə Almaniya arasında bu istiqamətdə razılıq əldə olunub. Yaxın vaxtlarda Türkiyədən 2000-ə qədər işçi, ixtisaslı işçi Almaniyaya gətiriləcək. Bundan əlavə, Almaniyada işləyən ixtisaslı işçilərin ailə birləşməsi zamanı ailələrindən tələb olunan Alman dil bilgisini təsdiq edən sertifikat artıq ortadan qaldırılıb. Yəni, Almaniyada işləyən ixtisaslı işçilərin ailələrindən heç bir dil bilgisini təsdiq edən sertifikat tələb olunmayacaq. Almaniyada oturum haqqı olan və oturum haqqı olmayan istənilən kəs inteqrasiyon kurs, dil kurslarına qatıla biləcəklər. Bu vaxta qədər isə Almaniyada ancaq oturum haqqı olan şəxslər inteqrasiyon dil kurslarına gedə bilirdilər. Qanunda belə bir bənd də var ki, Almaniyada oturum haqqı olan şəxslər əgər cinayət edərlərsə, onların oturum hüquqları əllərindən alına bilər.